Bakı və İrəvan arasında sülh sazişinin imzalanması haqda qızğın müzakirələrin getdiyi vaxt Ermənistanın silahlanma yarışına başlaması şübhələr yaradır. Əgər Ermənistan bölgədə həqiqətən də uzunmüddətli sülhün əldə edilməsində maraqlıdırsa, niyə hücum silahları əldə edir və onlardan kimə qarşı istifadə etməyi planlaşdırır? Ermənistanın sülhdən bəhs etsə də geosiyasi şərtlər dəyişəcəyi və bunun bölgədəki proseslərə təsir edəcəyi təqdirdə Azərbaycanla yenidən hesablaşmaq istədiyi sirr deyil. Təbii ki, bu hesablaşma Qarabağda baş verməyəcək. Çünki bu səhifə bir daha açılmamaq üçün bağlanıb. Ermənistanın əsas qorxusu Qərbi Azərbaycan reallığıdır. İrəvanda anlayırlar ki, proseslərin inkişafında azərbaycanlıların öz tarixi yurtlarına qayıdışı qaçılmaz olacaq. Bundan imtina edəcəkləri təqdirdə Azərbaycan, Ermənistanla şərti sərhədli tarixi torpaqlarımızın dərinliklərinə qədər dəyişə bilər. Məhz belə bir perspektivin qarşısını almaq üçün ermənilər hazırda nəzarət etdiyi əraziləri əllərində saxlamaq və sərhəd xəttində üstünlük qazanmaq istəyirlər. Silahlanma yarışına başlamaları da bundan qaynaqlanır. Bu prosesdə Ermənistanın əsas dəstəkçisi Fransadır. İyunun 18-də Fransa və Ermənistan arasında Sezar artilleriya sistemlərinin alınması ilə bağlı müqavilə imzalandı. Müqaviləyə əsasən, Fransa Ermənistana 36 Sezar topu verəcək. Bu, Fransanın Ermənistanı müdafiə xarakterli silahlardan sonra hücum xarakterli silahlarla da təmin etməsi demək. 2023-cü ilin oktyabrından sonra Fransa Ermənistanın silahlandırması heç bir ölkəyə qarşı olmadığını deyir. Bunu silahların əsasən müdafiə xarakterli olması ilə əsaslandırır. Hərçənd, bu müddətdə Fransa Ermənistana Hindistan vasitəsilə hücum silahları ilə təmin edib. Sezarların Ermənistana verilməsi məsələsini ötən ilin dekabrında Fransa Senatı gündəmə gətirmiş, bununla bağlı Macron administrasiyasına müraciət etmişdi. Sezarların Ermənistana verilməsi ilə bağlı müqavilənin indi imzalanması da təsadüfi deyil. Birincisi, rəsmi İrəvan KTMT-dən çıxacağını ən yüksək səviyyədə elan etdi və bu Ermənistanın təhlükəsizlik sferasında Rusiyanın iştirakını məhdudlaşdıran prosesin sürətlənməsi deməkdir. Fransa, Ermənistanda Rusiyanın boşalan yerindən böyük pay almaq niyyətindədir. İkincisi, bu müqabilənin Fransa daxili siyasəti ilə əlaqəsi istisna edilməməlidir. Avropa parlamentində seçkilərdə sağçılara məğlub olan Macron Milli Assambleyanı buraxdı. Növbədən kənar seçkilərə hazırlıq gedir və bu seçki yarışında olan Fransadakı erməni icmasının səsləri lazımdır. Macronun Ermənistana hücum silahları verməsinin müdafiə xarakteri daşımadığı və Azərbaycana qarşı olduğu bəllidir. Xüsusilə, Sezar artilleriya sistemlərinin göstəriciləri və dünyanın ən yaxşı haubitsaları arasında ilk üçlükdə olması fonunda. Beləliklə, Ermənistan ordusu dünyanın ən yaxşı özü yeriyən artilleriya sistemlərinin olan hücum silahları əldə edir. Bununla yanaşı, Ermənistanın Barak 8 Zenit raket kompleksi də əldə etməyə çalışdığı haqda məlumatlar var. Bulqariya Militari saytı yazır ki, rəsmi İrəvan bu kompleksləri almaq istiqamətində danışıqlar aparır. Barak 8 Zenit raket kompleksinin atış mənzili 90 km, hədəfi məhv etmə yüksəkliyi isə 16 min metrə yaxındır. Raketin uzunluğu 4,5 metr, diametri 0,225 metrdir. Ümumi ağırlığı 275 kg, döyüş başlığı 60 kg təşkil edir. Yüksək manevr qabiliyyətinə malik Barak 8 iki pilləli raket mühərrikinə sahibdir və şaquli atışla buraxılır. Bu Zenit kompleksləri Hindistan və İsrailin birgə istehsalıdır. İsrailin Azərbaycanla münasibətlər fonunda Ermənistana belə bir silah satması çətin görünür. Rəsmi İrəvanın ötən həftə Fələstinin müstəqilliyini tanıması da İsraillə iki tərəfli münasibətlərin üzərindən xətt çəkdi. Lakin mümkündür ki, Ermənistanla yaxın münasibətlər quran Hindistan bu komplekslərin İrəvana çatdırılmasını təmin etsin. Hücum silahları əldə edən Ermənistanın müharibəyə hazırlaşdığı istisna edilməməlidir və mümkün müharibədə İrəvanın birdən çox hədəfi ola bilər. Birincisi, sərhəddə strateji yüksəklikləri ələ keçirmək və Azərbaycan ordusu qarşısında üstünlük qazanmaq. İkincisi, sülh danışıqlarını arxa plana keçirmək, hərbi üstünlüklə yeni gündəm yaratmaq. Halbuki, Azərbaycan və Ermənistan arasında yaxın aylarda sülh sazişinə dair irəliləyişin olacağı gözləntiləri var. Hətta noyabr ayında Bakıda keçiriləcək COP29 tədbir ərəfəsində belə bir sazişin imzalanacağı ehtimal olunur. Bu kontekstdə Ermənistanın sürətlə silahlanması şübhələrə yol açır. Ermənistanın məhz noyabr ayında COP29 tədbiri ərəfəsində belə bir təxribata əl ata biləcəyi versiyası istisna edilməməlidir. Çünki bu tarixə qədər imzalanması gözlənilən sülh sazişinin mətni İrəvanda qəbul edilmir. Ehtimallara görə sülh sazişində Bakının konkret tələbləri əksini tapacaq.
Azərbaycana qarşı ərazi iddialarının əks olunduğu Ermənistan Konstitusiyası və digər hüquqi normativ sənədlər dəyişdirilməlidir. Kommunikasiyaların açılmasında Naxçıvana maneəsiz keçid təmin olunmalıdır. Azərbaycanlıların öz doğma yurtlarına, Qərbi Azərbaycana ləyaqətli və təhlükəsiz qayıdışına şərait yaradılmalıdır. Bununla yanaşı, rəsmi Bakı-İrəvanın sərhədlə bağlı istəklərinin sülh sazişi mətninə daxil edilməsinə imkan vermir. Ermənistan belə bir sənədi imzalamaq niyyətində deyil və bundan qaçmaq üçün məhz müharibə ssenarisinə əl ata bilər. Təxribat planının COP29 tədbiri ərəfəsində törədilməsi də həm sülh gündəliyinin sıradan çıxarmaq, həm də beynəlxalq diqqəti bu mötəbər tədbirdən ayıraraq Azərbaycanın əldə edəcəyi dividendlərin qarşısını almaq məqsədi daşıya bilər. Bu planın Ermənistanı silahlandıran Fransada hazırlandığı da istisna edilməməlidir. Belə bir ssenarinin tətbiqinə cəhd edilməsi Ermənistan üçün ağır nəticələrə səbəb olacaq. Son 4 ildə Azərbaycan ordusunun Ermənistanın sərhəddə törətdiyi təxribatlara cavab zərbələri də bunu deməyə əsas verir. Ermənistan növbəti dəfə təxribata əl atarsa, ordumuzun ünvanı Göyçə, Zəngəzur ola bilər.